Neftsalada evə basqın etməkdə təqsirləndirilən şəxsin məhkəməsi yekunlaşıb. Evə daxil olan üzü maskalı, əli silahlı şəxs şəhid anasına hədə-qorxu gələrək onun pullarını əlindən alıb. Tənha yaşayan ana həmin pulları şəhid oğlunun il dönümü mərasimi təşkil etmək üçün toplayıb. Hadisə 2023-cü ilin dekabr ayında baş verib. Hadisə Bankə qəsəbəsində qeydə alınıb. Qəsəbədə yaşayan şəhid Telman Kəlbiyevin anası İlşad Kəlbiyevanın evinə quldur gün batan zaman daxil olub. Gündüzün gün orta vaxtı, gündüz dönüldü, qaranlıq idi. Adam saat 7 nədir? Dağdan gəlib, heç kim görmür. Yaxından gəlməyib, yaxın. O bilən adam. Əlində bıçaq olan maskalı şəxs İlşad Kəlbiyevanı hədələyərək ondan pul tələb edib. Tutmuşdum oradan, gəldi qapıdan girdi. Gəldi dedi ki, sırğaları ver mənə. Dedim ki, sırğa sənin üçün verirəm. Onda pul ver. Dedim, bir iki mət çörək pulum var. Dedi ki, çörək pulun çoxdur sənin pulun. Mənə dedi. Sırğaları vermədi. Dedi, pulu hara qoymuşsan, gəl göstər, ginən götür, ver mənə. Mən də gittim, elə balışımı, bıçaq əlində, balışımın altından çıxartdım, elə kaşloğu verdim əlinə. 800 manat pul idi. Allaha and olsun. Beləncə də ona mən doğdum, qaldım. Bilmədim, bu qara giymişdi, gök giymişdi, qorxumdan baxa bilmədim. Abi, üzündə qara kimi şeylər var idi də, üzün bağlamışdı. Hiss eləmədim, qorxdum da, laptanan girdi sərə, özümü itirdim. Özümü itirdim. Pulu verdim. Pulu verdim, keçdi getdi bir yana. Pələtdən gəlməmişdi, bir yandan gəlmişdi. Daldan gəlmişdi. Şəhid anası pensiyasından qənaət edib yığdığı pulu şəhid oğlunun il dönümünü qeyd etmək üçün saxlayıbmış. Keçirilən əməliyyat tədbirləri ilə quldurluğu törətməkdə şübhəli bilinən rayon sakini 33 yaşlı Aqil Sadıqov saxlanılıb. İstintaq tərəfindən Aqil Sadıqovun əməli Cinayət Məcəlləsinin 181.2.3 və 181.2.5 silah və ya silah qismində istifadə edilən əşyalar tətbiq edilməklə yaşayış sahəsinə qanunsuz olaraq girməklə quldurluq törətmə maddələri ilə ittiham elan edilib. Məhkəmədə ifadə verən təqsirləndirilən şəxs ittiham üzrə özünü təqsirli bilməyib. Bu səbəbdən onun ibtidai istintaqa verdiyi etiraf ifadəsi açıqlanıb. Həmin ifadəsində o özünü təqsirli bilib. Göstərib ki, arvadı əfsanənin onurğa sütununda əyrilik olub. O bildirib ki, əməliyyata lazım olan 1500 manata görə quldurluq edib. Cinayət işinə Lənkəran Ağır Cinayətlər Məhkəməsində baxılıb. Aqil Sadıqov 8 il 7 ay 29 gün müddətinə azadlıqdan məhrum edilib.